Bu həftə ölkə paytaxtında baş verən ən xoşa gəlməz hadisələrdən biri də başı bəlalı özü var adı yox qəsəbəsində Suraxanı rayon icra hakimiyyətinin vətəndaşlara qarşı illərlə davam edən növbəti bir qanunsuz hərəkəti və özbaşınalığı oldu. Gördüyünüz bu ərazi binə safxoz ərazisidir. Ona görə bu ərazini özü var adı yox qəsəbəsi adlandırırıq ki, bu ərazinin bir deyil bir neçə sahibi var. Bir hissəsi Xəzər rayon icra hakimiyyətinin, digər hissəsi isə Suraxanı rayon icra hakimiyyətinin tabiliyindədir. İnsanlara zülm edən isə əsasən Suraxanı rayon icra hakimiyyətinin nümayəndələri olan Vüsal, Səfa və Rövşən adlı qolçumaqlardır ki, ərazidə yaşayan insanlar bu adı çəkilən şəxslərin zülmündən boğaza yığılıblar. Bu əraziyə diqqətlə nəzər yetirin. Gördüyünüz bu ərazi Abşeron kənd təsərrüfatı məhsulları istehsalı müəssisəsinin qanuni ərazisidir. Bu ərazidə əvvəldən hovuzlar yerləşib. Həmin hovuzları torpaq dəllalları ayrı-ayrı vətəndaşlara sataraq Suraxanı rayon icra hakimiyyətinin bəzi məsul şəxslərinin köməkliyi ilə bax belə bir şəhərciyə çeviriblər. Bu ərazidə heç bir vətəndaş icra hakimiyyətinin razılığı olmadan ev inşa edə bilməz. Buna bariz olan nümunəni birazdan kadrlardan görəcəksiniz. Bəs necə oldu ki, bu ərazilər indi şəhərciyə dönüb? Əgər tikili qanunsuz tikili hesab olunursa, hansı əsasla icra hakimiyyəti bu ərazilərdə tikintiyə icazə verməklə belə bir şəhərci salıblar? Dindirdiyimiz bu nümayəndələrin zülmünə qərq olan vətəndaşlar onlardan tikintiyə icazə müqabilində pul tələb olunduğunu deyirlər. Ən pisi odur ki, bu vətəndaşların bəziləri hətta istədikləri pul məbləğini verdikləri halda tikililərinin uçurdulduğunu deyirlər. Gördüyünüz bu xanım Azərbaycan vətəndaşıdır. Yaşadığı evdən də bu ailənin nə qədər kasıb olduğu gözlə görünür. Gəlin birlikdə dinləyək, görək xanım bizə nə danışacaq. Buyurun xanımınız təqdim edin. Amir, nə işin buranı sökmüşsün? Zəhər səhər 3-4 dənə maşın gəldi, xarab elədi. Mən nə edim bunun üçün? Hansı qurumun nümayəndələri idi? Bilmədim, bir dənə ekskavator idi, 4 dənə maşın gəldi, xarab elədi. Bir dənə bizdə bir dənə çörək, bir dənə daşa veririk. Papam gücünü aldı, gücünü aldı, tökdü, düzəltdi, getdi. Bizə də bir dənə papamız baxır, biz harada işləyər. Nə bir dənə pulu yoxdur, nə bir şey. Bizdə gücünə buluyur. Çox sağ olun, amir. Onunla köməyiniz olsun. Ancaq məni xarab. Bu bağlı şahid eləmisiniz xanım? Yox, bu gün sözləyir, başa verin, bu gün. Bu gün 4 dənə maşın, manacan maşını, bir dənə ekskavator gəldi, o tərəf xarab eləyəcək. Xanım pul vermişsiniz. Papam vermişdi. Nə qədər? Bilmədim, papam verib, onu böyükən papam dedi, verirdim, bana mən çıxıb gəldim. Nə tələb edirlər sizdən, kikmiyə? Heç nə bilmədim, amma gəldim. Xəbəriniz olmadan sökübülər, hə? Hə, xəbərimiz olmadı, bir dənə mən mamam ne danışırdım, mamam papam deyilir gəkəndə, derikdən. Bir dənə gəldim, gördüm, maşın ekskavator girdi, oradan xaraba eləyədi, çıxdı, getdi, mən neyim? Biz dənə qəribə uşağıyıq, bir dənə çörəyim, bir dənə daşağı veririk, alırıq, biz neyik burada? Bəli, əziz izləyicilər, xanımı dinlədiniz. Xanım deyir ki, atam bizi saxlayır və atam sözü gedən şəxslərin böyüklərinə pul verib, lakin pul almalarına baxmayaraq tikilini uçurdublar. Digər müsahibimiz isə dediyinə görə şəhid ailəsidir. Biz şəhid ailəsi olaraq deyil, ən əsası Azərbaycan vətəndaşı olaraq bu xanıma qarşı olunan qanunsuz hərəkətləri şərh edəcəyik. Əvvəlcə gəlin baş verənləri bu xanımın öz dilindən eşidək. Nə zaman sökülmüşdünüzü? Vallahi sökülmüşdüm, işdə mənə xəbər gəlmiş ki, bəs evi uçurdublar, gəlmişəm, bu belə uçurdum, bəs mən hara gedim, mən qaçqın adamım, vallahi prezidentim mənə aldımış, mənə çörək verir, mən onunla dolanıram. Yoldaşım yox, uşağım yox, tək qadına, mən neyiniyim axı? Bununla bağlı şikayət eləmişsiniz xanım? Bununla bağlı şikayət eləmişəm, buranın Saskovsu gəlmişdi, ona dedim ki, prezidentim mənə bəsqə verir, burada mənə 60 manat çörək pulu verir, mən onunla... Nəni məxzən gəlib traktoru verib bu boyda buçurdu deyimizə yerə. Hansı qurumdan sökmüşsün evinizi? Valla bilmirəm, deyəli icra gəlib eləyim. Mən xəbər yoxdan gəldim biz oturduk getmə. Heç nə bilmirəm, məni boca salsın mən ki xanım. Bu fiyal olmalıdır, bu fiyal olmalıdır. Mən qaçqın adamım, valla panikdə işləyirəm 10 gün, 11 mən çörək bulardım. Mən ondan onlara nə verim özüm nə eləyim. Kredi götürmüşəm, gəlsinlər vursunlar banka, görsünlər milyonla kredi götürüb buranı deymişəm. Mən deyinim, onu necə verərəm, burada oturduq deyilərin yerə. Yəsa xəbərdarlıq olunmadan sökür, dəmək? Mən xəbərdarlıqsa deyək nə olub, gəlib sökür. Sıraqanı gəlib, ona verirəm, o gedir. Sonra deyib,
Azərbaycan gəlmişəm. Mən kimə verim bunu? Tikməzəcəm. Deyəm gəlgum antikim. Bəcə mənim orada uşağım yatıb. Bəcə qoca yatıb, cavan yatıb. Pəncərəsi qapısı qoyulmuş yerdə. Niyə sökürsən axı? Gəldin ki xanım, sən cərməliyiblər. Mən də deyim, gedin cərməmi ödəyim. Elə şey, elə şey yollar. Susu dökürlər hamısın yerinə. Yəni Suraxara ilə başqa digər qurumlar da istəyir. Gəlir, deyirəm ay qardaş, deyir bura biz baxırıq. Xəzər deyir, mən baxıram. Suraxanı kimdir? Suraxanıya gəlir, ona versin deyir. Şey, Suraxazər kimdir, mən baxıram. İndi onun hansına baxaq? Siz nə qədər ödəniş verirsiniz onlara? Mən onlara hansı ödəniş vermişəm? Biri gəlmişdi, 07. Ona verdim, sonra getdi. Şey, nə deyir, ona qapısına getdim ki, mənə haradır, icra haradır. İcranın mənə yerini görsədin. Mən yerimdə tək qadınam, bilmirəm, hara getmək lazımdır, nədir. Mən nə biləm, getdiyim panikdi, gəldiyim. Özüm də lagerdə qalıram, o şey, Mərdəkan lagerlərində. Mənim də oradan hara gedim, valla yerim buz kimi pedonizdə qalmışam. Gedib çəkib baxarsınız ki, mən orada necə yaşayacağım. O pul verdiyiniz qurum hansı ərazi nümayəndəsiydi? Deyir, buranın, bilmirəm. Suraxan rayonu? Hə. Gəlsin, özüm. Gəlsin, özüm. Gəlsin, özüm. Gəlsin, özüm. Gəlsin, özüm. O deyir, pul ver, bu deyir, pul ver. Kimə verim onu, mən tökümə səhəl bilmirəm. Polis gəldi, polisə mən pul vermədim, yalan deyərim. Gəldi, bəsi qəmi çəkdi, dedən, yəb yox, gedib, onlarla danışaram, belə-elə. Gedərim, dostu, gedərim, indi gedim ki, mal zək gəlir ki, mən panikdə işləyirəm, mən işləyim ki, bunu gəlir, gedim ki, traktor gedir, verir, verir, verir. Danışın nəticəsi olmadı, xanım, elə deyək. Nəticəsi olmadı, nəticəsi olsa bir şey olardan, dedən, nəticəsi budur. Valla, mən elə şey elə bilmirəm, Allahın dostu qardaş, tək qadına, məsələ, bak, gedir, o qaçqınlar məhləsinin ki, evində yaşayıram, hara gedim. Əgər prezidentin buna razılaşırsa, Azərbaycan təkərim, çıxım gedim, valla, bir dənə ona qalım. Bundan artı mən prezidentinə heç bir xayiş elə bilmirəm. Bir dənə prezidentinə onu xayiş edirəm ki, mənə bax, bu bir sot yarımdır, bir sot da deyil. Buna icazə versin, bu bir otağı, iki otağı tikin mən girim için. Bir dənə prezidentimlə onu xayiş edirəm. Özüm də valla xəstəyəm. Qaraciyər xəstəsiyəm. Hara gedirəm, hələ bir boyda bir resep yazıb. Düşmüşəm onun dağına, 11 manata panikləzdə işləyirəm. İcazə mənə ona verdirsin ki, mən buranı tikim girim içinə. Bir dənə onu xayiş edirəm prezidentimlə. Eşitdiyiniz kimi xanım bu sökülən tikiliyə görə pul verdiyini iddia edir. Amma xanım başa düşə bilmir ki, pul verdiyi halda nəyə görə icra hakimiyyətinin nümayəndələri daxili təmir işləri istisna olmaqla artıq hazır vəziyyətdə olan bu tikilini söküblər. Digər müsahibimiz isə ikinci qrup Qarabağ əlilidir. Qarabağ əlilinə məxs olan tikilini isə icra nümayəndələri bu dəfə kökündən traktorla silib süpürüblər. Sözümüzün əvvəlində icra hakimiyyətinin zülmündən boğaza yığılan vətəndaşlar dedik. Təqdim olunan kadrlar bizim yanılmadığımızı təsdiq edir. Qanında Azərbaycanlı qanı olan, vətənini, millətini sevən hər bir kəsin ürəyində Allah rəhmi var. Amma görünən odur ki, vətəndaşları dinləmədən, xəbərdar etmədən, balalarının ağzından çörəyini kəsib onlara yaşayış yeri bəxş etmək istəyən bu ailələr zülümlə, bəziləri isə kredit götürmək yolu ilə xərç çəkib özlərinə bir daxma tikib, yaşamaq arzularını ürəklərində qoyan Suraxanı rayon icra hakimiyyətinin adı çəkilən nümayəndələri ən azından Azərbaycan vətəndaşına etdikləri saymamazlıq və hörmətsizliyə görə onlardan üzr istəyib, tutduqları vəzifələri xalqın yanında olan insaflı, milləti sevən birinə həvala etməlidirlər. Bu yol onlar üçün ən doğru yol olardı. Əks halda inanırıq ki, daim xalqın yanında olan, məmurları mütəmadi xəbərdar edən Azərbaycan prezidenti bu zülümkarların cavabını tezliklə verəcək. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyumlar.
hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm, görməyəndə də tədbirləri görürəm. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var, bunlar aradan götürülməlidir. Hər bir dövlət məmuru öz vəzifə borcunu şərəflə yerinə yetirməlidir, insanlara qulluq etməlidir və təvəzzükar olmalıdır. Prezident İlham Əliyev hər dəfə müşavirələrində hər bir məmur bilməlidir ki, onlar xalqın xidmətçiləridir, vətəndaşlar təhdid edilməməli, incidilməməlidir mesajı verməklə əslində məmurlara əməllərinə görə cavab verəcəklərindən xəbərdar edir. Lakin görünən budur ki, Suraxanı rayon icra hakimiyyətində dəyişən bir şey yoxdur. İllərlə davam etdirdikləri zülmkarlığı və özbaşınalığı bu gün də davam etdirməkdə israrlıdırlar. Cənab prezidentin mesajları hələ ki bu məmurlara çatmır. Azərbaycan prezidentinin və birinci vitse prezidentin əlil və şəhid ailələrinə, sadə Azərbaycan vətəndaşlarına göstərdikləri hörmət və qayğı bu məmurlar üçün bir nümunə olduğu halda onlar nümunə belə götürmürlər. Çünki onların başı belə nəzarətsiz ərazilərdə məskunlaşan insanlara zülm etməklə qazanc əldə etməyə qarışıb və adı çəkilən məmurlar bu qanunsuz hərəkətləri ilə vətəndaş-dövlət münasibətlərinə kölgə salırlar. Onların bu qanunsuz əməlləri vətəndaşları öz rəhbərlərindən narazı salmağa xidmət edir. Suraxanı rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da nəticəsi olmadı. Salam, əleyküm xanım. Əleyküm salam. Suraxanı rayon icra hakimiyyəti mi demək? Yox, öyüldü. Evdi? Evet. Salam əleyküm müəllim. Salam. Bizdə saat 1-ə qədərdir müəllim iş vaxtı. Saat 1-ə qədərdir, eləmi? Bəli. Qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Ümid TV Azərbaycan kanalı olaraq bundan sonra da bu ərazini diqqətdə saxlayacaq və bu ərazidə insanlara qarşı qanunsuz hərəkət edənlərin qanunsuz əməllərini işıqlandırmaqla Azərbaycan prezidentinin məlumatlandırmağa çalışacağıq. Səbuhi Eltonlu, İlqam Cəbiyev, Müqabil Hüseyin, Ümid TV xəbər.